sizi qul alsın, kömək eləsin. İmam Əleyhisselam üçün qazılmış müxtəlif qəbirlər var. Yazıblar tarixdə ki, 4 dənə yerdə İmam Əleyhisselam üçün qəbir qazılır. Biri Küfə məscidində vəsiyyəti buzur olub, İmam Həsən ağa bir qəbiri Küfə məscidində qazılır. Biri Qəliyyədə, hal-hazırda Nəcəfdə indiki yerində. Biri Rəhbədə, Küfə məhəllələrin birində, biri də Cöhdə bin Hübeyrənin evində. Düşmənlər qəbrin yerini dəqiq bilməsin deyə o vaxt Maviyyə əleyhillərin Məhəmməd bin Saib Kəlbi nəql edir ki, həmin gecə dəfində İmam Həsən, İmam Hüseyn, Əmrə-Möminin digər oğlu Muhammed Hənəfiyyə, bir də qardaşı oğlu Abdullah bin Cəfər, xanım Zeynəb sallallahu aleyhanın həyat yoldaşı. Və onun ailəsindən bir neçə nəfər iştirak edirlər. Çox izdiham olunur Əmrə-Möminin dəfnində. İbad bin Yaqub Rəvacini Həyyan bin Əlidən rəvayət edir ki, tabutun ön tərəfində işimiz olmasın. Onun zəhmətə çəkənlər var. Siz tabutun ön tərəfində deyil. Tabutun arxa tərəfini tutun, önünə aparacaqlar. Sonra mənim cənazəmin Əliyyə ilə indiki Nəcəf həmən yerə aparın. Orada ağ parlaq bir daş görəcəksiniz. Oranı qazın. Az yatırlar, tox yatırlar, çalışın bunlardan xəbəriniz olsun. Onları görməməzlikdən gəlməyən, onlara etinasızlıq etməyən. Bu bizi də aiddir. Axı buyurdu ki, ailəmə və kimin əlinə vəsiyyətnamə çatdı ona. Deməli, bizə də aiddir. Görsən, nə qədər yetimlərdən xəbərimiz var, hər kəsən özü bilir də öz əməl. Vallahu vallah fi ciranikum. Allah, Allah, qonşuları sizə tapşırıram, öz qonşularınızı sizə tapşırıram. Fəinnahu vəsiyyətü nəbiyyikum. Qonşular Peyğəmbərimizin vəsiyyətidir. Qonşu haqları Peyğəmbərimizin vəsiyyətidir. Mə zələ yusiyə bihim həttə zənənnə ənəhu yuvarrisəhum. Yuvarrisuhum, səyuvarrisuhum. Ki, o qədər onları vəsiyyət etdi ki, hətta zənn etdik ki, onları Allah bizə varis qərar verəcək. Peyğəmbərimiz buyurur ki, Allah mənə o qədər qonşu haqlarını danışdı ki, elə bildim ki, qonşu qonşudan irs aparacaq. İrs oğul atadan aparar, həyat yoldaşı öz ərindən aparar. Bir qonşu haqlarından o qədər danışdı ki, elə bildik ki, Allah qonşuları bizə varis qərar verəcək. Vallahu vallah fil Qur'an. Sizi Qur'an tapşırıram. La yəsbiqukum bil əməl bihi qeyrukum. Qur'an-ı kərimə əməl etməkdə çalışın, heç kim sizi ötməsin. Ey oğlum Həsən, ey oğlum Hüseyin. Məbadə bu kitaba əməl etməkdə kim sizi ötər? Çalışın, hamısından çox siz əməl edirsiniz Allah'ın kitabına. Vallahu vallah fis-salat. Sizin namazı tapşırıram. Yetimlər səhəcəyini. Olmaz bu hədsin bunu yeri filan iş görür. Olmaz bu hədsin bunu yeri filan iş görür. Eytinan, necə olur bu həcc vaxtında o şeylə səhələ düşürür. İlim 11 ayında sən bu şeylə niyə düşürür? Həcc vaxtında yetimlər düşürsən yollar, kəndinin yolları düşürsən yollar. Biz 11 ayda var dedik, yollar 11 ayda yox dedik. Niyə həcc vaxtında Allah'ın vacibatı ortaya gələndə bu işlər, müstəhab işlər sənə yola düşür? Yol çəkir müstəhəbdir, amma həcc vacibdir. Həccin pulunu yola çəksən, ölsən, müsəlman sifətini gələn sənə yanında. Hədislər var. Vacib həccini yerə getirir, sonra Allah vaxtları bir yolu çəkmən, neysə, müstəhab əmrədən. Cihadın ən böyüğü zalim hökümdarın huzurunda bir kəlmə haqq söz deməkdir. Ən böyük cihad odur. Deyə bilirsən getdik. Zalim hökümdarın üzünə bir kəlmə haqq söz deyil. Cihadın ən böyüğü odur.
mallarınızla din yolunda mallı xərcləməklə cihad etmək. Bu da cihaddır. Əleykum bit-təvazuli və təvazul. Bir ərəb atalar sözü var, deyir, haqq acıdır, dür də olsa belə acıdır. Ədalət elə bir termindir ki, hamı onunla həm aldada bilir, həm də aldana bilir. Ona insana aldatmaq da olur, aldanmaq da olur. İnsan özü aldada bilər. Əmr-i sözdə və əməldə bu kəlmənin qəhrəmanıdır. Heç mənası bilmir. Dilində ləğləğə eləyim o sözü. Həmən bu alim buyurur ki, biz nə əliyini görmüşük, nə onun ədalətini. Nə də Muaviyyəni görmüşük. Biz bunlar heç birini görməmişik. Nə əliyini, nə də Muaviyyəni görmüşük. Onların barəsində necə müzakirə aparaq və necə söz deyə bilərik. Bir şəxsi biz görməmişik, onlar haqqında nə söz deyə bilərik. Onlara necə qiymət verə bilərik. Əli Əleyhisselamın söylediği xutbələr, yazdığı məktublar, gördüğü işlər tarih. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Bu gece şahidlerden bu gece şahidlerden gelin mürteza şiir kula elden gelin Allah'ı erz semalar bu gece çün şahimiş gülşan elden gelin bir keder kaldı yetimler Kufe'de yani atasız kaldı yetimler Kufe'de yani bir keder kaldı yetimler Kufe'de dindiler miri huda elden
Rozan deyler, dikkat eyler. İbn Abbas deyir, ben de eliyle geldim. Bir kapı döydüler, kapılaştılar. Ali Aleyhisselam okurda bağlara, özleriyle selam verdi. Onlara öpüp o bağrına bastı, havlu atan kimi əzizlədi. Əmma gördüm, buyurub gördüm bir nəfər balacam şahya, dayan kənarda yaxına gəlmir. Əli soruşdu, niyə yaxına gəlmirsən? Məyər məndən incəmsən? Dedi bəli, o balaca bala dedi Əliyə bəli, gəldim sözlərdən. Niyə? Dedi keçən gecə mənə söz vermişdin, bir min yalan sənə, amma əl boş gəlsən, hədiyyəni gətirməlisən. İbn Abbas deyir, mən məəttəl qaldım. O kibarlarıyla Xeybər qapısını qapardan əlim. Əllərim qoydu yerə, dizlərim vurdu yerə, bilim salında. Balam indirdi kürəyinə, ki balamın qəlbi şad oldu. Amma bu gecə kövrəli yetim balaları atalarının yolunu gözləyirlər, əlinin yolunu gözləyirlər. Ələləyətullah ələn qavmin zalimin. İki İmam Yazid'in anası Fatıme'dir. Bizim güvataya hem zini hem yaver. Öbürde zahmi peygamber şefası Fatıme'dir. Değerli getiri ruhi canım, peygamber ona yaver. Seferde ilk görüşün, son vidası Fatıme'dir. Söze bak, ay bu gece kanıma temessül edenler. Ya peygamber gözü başilere nəzər edən. Söze bak, xanımların xanımı Məryəm olmuş əslində. Xanımların xanımı Məryəm olmuş əslində. Və ey şairi xeyrən insası Fatımədir. Görən olunmucu aləm isə əhli hicab, mezarı gizli kalan din fedası Fatıme'dir. Ama ay Ali Aleyhisselam'ın yasına gelenler, ama gözünü yumup edecek tazim ehli mahşer olan behişt ziyneti Ahmet balası Fatıme'dir. Onu hitap et, şefaatini ister, bu derdi milletine ver, devası Fatıme'dir. Bilhasani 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 Sıralı senin tarafından bu gecede Hazreti İmam Zeyn Aleyhisselam'a salam verir ki selam o çukur yerden kessece ağlama. Selam ola bedeni yollara şaralama. Selam ola beşiğin
gəhər xeymədər oruc gedənər orucun açmayım şəhid olan ağamayam səlam olaya ağamın qorxuşan balalarına gecə o xeymə dalında tikan yolan deyirlər aşuranın gecəsidir bir nəfər nəql eləyir mən xeymələr gəldim deyirlər gördüm bir xeymə arasında kimsə əyləşir gecənin bir aləm gəldim yaxınlaşdım gördüm Həzrət İmam sevdim dedim Allah da burada neyirsən gecənin aləmi Allah buyurdu xeymə arkasında şanlar yoluram sabah mən şəhid eləyərlər balalar bu çöllərdə qaçar olan nə yadram olmasın səlam olar xeymə dalından tikan yolan səlam olar o yol üstə əyləşən balaya xiyali tel arasında o ağlayan ağlayan səlam olar o ələ sarı var əlində qalıb bir ömür duz çörəyin sarı bayan yeyən ağamayam səlam olar süb açılınca rübabi anladanam səlam olar balıq kimi susuzluqdan çalıqlayan ağamayam ağacan bizdən səlam olsun sənə ya Abdullah يا علي بن الحسين يا علي بن الحسين إلى حجتي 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 إلى حجة Perverdigara saman verrem İmam Zaman Aleyhisselam'a İlahi İmam Zaman Aleyhisselam'a hatır günahlarımızı affeyle İlahi bu dualara İmam Zaman Aleyhisselam'ı aminci beraber İlahi zorda bizleri ağanın karşısında yok civarında olanlardan karar ver əslimizdən, nəslimizdən, əhl-i beytdən düşmən qərar vermə İlahi əslimizdən, nəslimizdən İslam'a, hicaba düşmən qərar vermə İlahi əslimizdən, nəslimizdən Qur'ana düşmən qərar vermə İlahi sərhəd boyu keçdiyimizi çəkən zabit, əskər heyyətimiz var biz rahat şəkildə qədir gecələrini qeyd edirik Allah hər an düşmən gülləsi ilə üzbözlər onlara düşmən gülləsini hifz edib öz ailələrinə, öz istəklərinə qaytar. Zəhvələr Azərbaycan olsun günü gündən qali düşmənləri məğlub elə. Ölkəmizin bayrağını digər ölkələrin bayraqları içərisində ucada qərar ver. Bizi Qur'andan, Qur'anı bizdən ayrı salma. Ömrümüzdə axırıncı qədir gecəsi qərar vermə. Bizləri hər ətəbat-ı müqəddəsəyə, müqəddəs məkanlara zəvvar qərar ver. Evlərdə, xəstəxanalarda xəstələrimiz var. İltimas olan xəstələr, iltimas olunmayan xəstələr. Hüzzarın zehnində olan xəstələr, cəmiyyət xəstələr, şifay acil inayət elər. İltimas dua edenlər var, dualarını qabul elər. Gecələrin savabından öz ölənlərimizin ruhlarına aid elər. Gecələrin savabından əhl-i qəbristanlılarımıza aid elər. Gecələrin savabından şəhidlər
şərəflərinə aid elə. Gecələrin savabından qazilərimizin namə-i əmalına aid elə. Gecələrin savabından bizdən yerdə Qədir gecələri keçirdərlər. Bizdən yerdə olarlar, amma bugün əlləri üzülür, əsir xaç olub gedirlər, məxsusən Kərbəlayı Arız Əmin. Hüseyin ağlar Allah, sinə dağlar Allah, ada saxlar Zeynəb, yaralı şahət. Hüseyin Allah Allah, Hüseyin Allah Allah, sinə dağlar Allah, ada saxlar Zeynəb, yaralı şahət. Ya Ali, ya Ali, ya Ali, ya Ali, ya Ali, ya son dengelerini eli gözlerin ağzı birden yere şeylerin özünden gel gözlerin asıyor değil Kur'an size kavşıran gözlerin asıyor değil yetimler size kavşıran namazınızda Elin gözlerin bir de açtı, gördü bir tarafında Hasan eylerim, bir tarafında Hüseyin eylerim, bir tarafında Zeynep'di, bir tarafında Gülsüm'di. Ama bir nefer yoktu, gör kimin adı gelir. Allah baben hemaizli, ay derdi olan, derdi almaz yani. Elin gördü, bir nefer yoktu, ama bir ata
Xanım Zəhra balalarının yanında əyləşməyə alacaq qeyrətimə qurban edəməz. Xanım Zeynəb dedi atacan, çağır əvvəzli bu gözəl gözlər üstünə qaş eyləm. Əl-ələ ver bunlar Kərbəlaya yoldaş eyləm atacan. Həzrət Ali dedi Həsən, Hüseyin gedin yapışın qardaşın əvvəzlin əlindən. Deyin atam səni çağırır. Elə ki Həzrət Əvvəzlər gəldi Əlinin huzuruna. Biz görmüşük ata dünyası dərgəndə. Kiçik qardaşı böyük qardaşa danışırar, ona əmanət eyləyər. Amma Əli neynədir? Əli dedi əvvəl seni sənə danışıram. Ay balam, Seyyidin bir sevgili olan, ondan el götürmeyəsən. Ay balam, onu sən görməyəsən. Əvvəz, ey ki o yaparım səni Kərbəlaya. Ey ki Aşura akşamı idi, Həzrət Əvvəzlə bir namə gəldi. Dediler eğer bizim tərəfə düşmən tərəfə geçsən sən amanda yol alırsan. Həzrət Əvvəz alabilirsən. Əmən naməni cırlayandı. Hətta o bir şehit de var. Dedi ey piri mücəbbir itiribsən özünü. Mərifət yoxdur tutub pərdeyi qaflət gözünü. Deyilən bu sözlərə, deyilən müştəri bu sözlərə qurtar sözünü. Əməvilər ola bilməz hədəfi aliyədən. Sənə vermələcə mən namə yazan valiyədən. Həzrət Əvvəz dedi sənə dələnət olsun məndən naməni göndərənə də. Deyirsən ki Zəhra balasından əncəm, Hüseynən çəkmək olar. Həzrət İmam Hüseyin dedi Əli Əkbər gedi Əminə Bəlfəzlə denən atam səni çağırır. Elə ki gəldi Həzrət Əvvəz imamın yanına. İmam Hüseyin dedi qardaş birdən geçmək istəsən gedə bilərsən. Ay qardaş, Əvvəz bu sözü demək olar. Elə ki çıxdı xeymədən hamısı da baxır, bütün balalar baxırlar. Həzrət Əvvəz rehin çıxardı, əmmaməsini çıxardı. Elə bildilər Əvvəz gedir. Elə bildilər Əvvəz gedir. Gördülər bir dənə 1-3 yaşında bala. Həzrət Rüqəyyə dedi qoyun əlimlə özüm danışım. Elə ki gəldi Əvvəzin qabağına. Dedi əmoyun getməyin olsa da fikir et mənə ondan sonra get. Əmoyun bağlar qomarımı bir düşmənə yoldan sonra get. Ay əmoyun. Həzrət dedi ki Rüqəyyə heç gedərəm, sizi yalnız qoyaram. Elə ki Həzrət Əvvəz addan düşdü, bax buna görə oxuram. Elə ki Həzrət Əvvəz addan düşdü, imam gəldi Həzrətin başı yüzünə. Gördü Həzrət Əvvəz ağlayır. Dedi ay qardaş niyə ağlırsan Əvvəz? Əvvəzin atasının vəsiyyəti yadına düşdü. Dedi Hüseyin canım ağlamıram feykərim qolsuz qalım. Ay qardaş ağlamıram anam oğulsuz qalım. Niyə ağlırsan? Ağlayıram bircə bu bir miskiləm. Mən ölürəm senin yalqız qalım. Ələlənətullah aləl qavmin zalimin. Allahümme sizlerce kabul edilsin bu niyete selavat. Allahümme salli ala Hacı. O namaz üstə əlindəydi xəncər başına. O namaz
Oh!
Bulur mahşer günü mehverim. Bulur mahşer günü mehverim. Cehennem canım cennet halim. Cehennem canım cennet halim. Həqiqətən biz Qur'anı Qədr gecəsində nazil etdik. Sən hardan biləsən ki, Qədr gecəsi nədir? Qədr gecəsi 1000 aydan xeyirlidir. O gecə Rəbbinin izni ilə mələklər və ruh hər işə görə yerə enirlər. O gecə sübh açılana dək əmin-amanlıq olur.